Salam, Bakı şəhəri Xətai rayonu 24 sayılı tam orta məktəbin fizika müəllimi Bağırova Aynurəm. Yəqin ki, çoxunuz saçımıza sürtməklə elektrikləndirilmiş darağı kiçik kağız qırıntılarına yaxınlaşdırdıqda onların müəyyən məsafədən darağa cəzb olunmasını müşahidə etmişsiniz. Elektriklənməyən kağız qırıntılarının darağa cəzb olunmasının səbəbi nədir? Adətən bilirik ki, elektriklənmiş cisimlər bir-birini cəzb edər. Kağız qırıntıları yüklü olmadığı halda darağa necə cəzb olunur? Bu kimi sualların cavabı elektrostatik induksiya hadisəsi ilə bağlıdır. Beləliklə, dərsimizin mövzusu elektrostatik induksiya. Cismi elektriklənmiş cismə toxunmadan belə əks işarəli elektrik yükü ilə yükləndirmək mümkündür. Buna sadə təcrübə ilə inanmaq olar. Təcrübənin adı belədir. Cismin toxunma olmadan elektriklənməsi. Təhcizat, dielektrik ştativ, ipək sapdan asılan alüminium giliz, ebanit və yaxud şüşə, çubuq, yun parça. İşin gedişi 1. Ebanit çubuğu yun parçaya sürtməklə elektrikləndirək. 2. Elektriklənən ebanit çubuğu sapdan asılan gilizə yaxınlaşdıraq. Nəticə, elektrik cəhətdən neytral alüminium gilizə elektriklənmiş çubuğu yaxınlaşdırdıqda o çubuğa doğru cəzb olundu. Müəyyən edirik ki, alüminium giliz elektriklənmiş ebanit çubuğa toxunmadan sadəcə çubuğun ona yaxınlaşmasından elektriklənir. Deməli, cismi elektriklənmiş digər cismə toxundurmadan da elektrikləndirmək mümkündür. Cisimlərin toxunma olmadan elektriklənməsi təsirlə elektriklənmə və ya elektrostatik induksiya adlanır. Gəlin elektrostatik induksiya hadisəsinin səbəbini öyrənməyə çalışaq. Belə hadisələr metalların daxili quruluşu ilə əlaqədardır. Metalların əsasını kristal qəfəslərin düyün nöqtələrində nizamla yerləşmiş müsbət ionlar və sərbəst elektronlar təşkil edir. İonlar atomların xarici örtüklərindəki elektronların öz atom nüvələri ilə əlaqəsini kəsməsi nəticəsində yaranmışdır. Atomları tərk edən elektronlar sərbəst hala keçərək metalın bütün həcmi boyunca hərəkət edə bilir. Belə elektronlar sərbəst elektronlar adlanır. Metallarda sərbəst elektronların sayı olduqca çoxdur. Metalın 1 kub santimetr həcmində bu say təxminən 10^22, 10^23 tərtibindədir. Metalın daxilində sərbəst elektronların hərəkəti qazlarda molekulların hərəkətinə bənzəyir. Ona görə də metalın daxilindəki sərbəst elektronlara elektron qazı da deyilir. Ebanit çubuğu elektrikləndirib, məsələn, müsbət yüklə, alüminium gilizə yaxınlaşdırdıqda gilizdəki sərbəst elektronlar çubuğa doğru cəzb olunur. Nəticədə gilizin çubuğa yaxın hissəsinə sərbəst elektronlar toplandığından mənfi yüklə elektriklənir. Gilizin çubuqdan uzaq hissəsi isə elektron çatışmazlığından müsbət yüklənir. Mənfi yüklər çubuğa daha yaxın yerləşdiyindən giliz çubuğa cəzb olunur. Oxşar hadisəni elektriklənmiş cismi yüksüz dielektrikə yaxınlaşdırdıqda da belə müşahidə etmək olur. Elə dərsimizin əvvəlində qoyduğumuz misaldakı kimi. Saçımıza sürtməklə elektrikləndirdiyimiz darağı dielektrik olan kağız qırıntılarına yaxınlaşdırdıqda qırıntılar müəyyən məsafədən darağa cəzb olunur. Daraq müsbət yüklə, kağızın darağa yaxın olan hissəsi mənfi yüklə yükləndiyindən daraq ilə kağız qırıntıları arasında cazib etmə baş verir. Qeyd edək ki, dielektrin səthində elektrik yükləri sərbəst elektronlar hesabına yaranmır. Çünki dielektrin daxilində sərbəst elektronlar yoxdur. Elektrik yükləri dielektrik molekulunun fırlanması və dielektrik formasının dəyişməsi hesabına yaranır. Hansı ki, biz bununla yuxarı sinifdə danışacağıq. Dərsimiz sona çatdı. Sağ olun.